Birinci vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə az təminatlı və digər həssas qruplardan olan ailələrə Dünya Azərbaycanlarının Həmrəliyi Günü və Yeni İl Bayramı münasibətilə sovqatlar paylanılıb. Heydər Əliyev Fondunun və Regional İnkişaf İctimai Birliyinin həyata keçirdiyi aksiya Respublika üzrə 100 minədək ailəni əhatə edir. Bura az təminatlı ailələrlə yanaşı, sağlamlıq imkanları məhdud uşaqlar, 5 və daha artıq uşaqlı, Ermənistanın hərbi təcavüzü zamanı dəymiş zərərlər nəticəsində evlərini tərk edən ailələr daxildir. Bu işdə, bu yardımda zəhməti olan hər bir insana öz minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar belə bir vəziyyətdə bizə yardım eləməklərinə görə, bizim kimi az təminatlı ailələrə kömək eləməklərinə görə. Ərzaq məhsullarından ibarət sovqatların vətəndaşlara çatdırılması mövcud karantin rejiminin tələblərinə əməl olunmaqla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Mehriban xanıma bu sovqata görə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Zəfər münasibəti ilə Ali Başkomandanımız İlham Əliyevi təbrik edirəm. Mehriban xanıma çox sağ olun deyirəm ki, həmişə bizi diqqət mərkəzində saxlayıbdır, həmişə bizə qayğı göstəribdir. Təşəkkür edirəm. Regional İnkişaf İctimai Birliyinin könüllüləri aksiyanın həyata keçirilməsində yaxından iştirak edirlər. Vitse-prezident Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə hər il olduğu kimi bu ildə az təminatlı ailələr və digər həssas qrup ailələrinə ərzaq yardım edilir. Bu ərzaq yardımında Heydər Əliyev Fondu və Regional İnkişaf İctimai Birliyi birlikdə təşəbbüs edir və biz də RİB könüllüsü olaraq bu işi görməkdən böyük qürur duyuruq. Qeyd edək ki, az təminatlı ailələri və xüsusi qayğıya ehtiyacı olan şəxsləri daim diqqətə saxlayan Heydər Əliyev Fondu onlarla bağlı mütəmadi olaraq müxtəlif layihələr həyata keçirir. İndiyədək Respublika üzrə sosial yardım alan ailələrə yeni il, Novruz və Ramazan bayramlarında sovqatlar çatdırılıb. Sosial yardıma ehtiyacı olan minlərlə şəxs üçün bayram süfrələri təşkil edilib, hədiyələr verilib. Eləcə də yeni növ koronavirus pandemiyası ilə əlaqədar ölkədə elan olmuş xüsusi karantin rejimi dövründə evdən çıxması qadağan edilən yaşı 65-dən yuxarı tənha yaşayan şəxslərə və Biz Birlikdə Güclüyük layihəsi çərçivəsində az təminatlı ailələrə ərzaq payları çatdırılıb.